Azərbaycanda 1995-ci ildə qəbul edilən konstitusiyaya indiyə qədər 3 dəfə dəyişiklik edilib. 2002, 2009 və 2016-cı illərdə keçirilən referendumlarla edilən dəyişikliklərin əksəriyyəti prezidentə yeni səlahiyyətlər verib, dəfələrlə seçilmə şansını və prezidentlik müddətini artırıb. Bəs bu 3 referendum Azərbaycan konstitusiyasında daha nələr dəyişib? Konstitusiyanı bu dəyişikliklərdən əvvəlki halına qaytarmaq nə qədər mümkündür? Əvvəlcə biraz referendumların tarixçəsi haqqında. 2002-ci il 24 avqustda keçirilən referendumla prezident səlahiyyətlərinin icrası Milli Məclis sədrindən baş nazirə keçib. Bu zaman prezident Heydər Əliyev idi və elə həmin il onun oğlu İlham Əliyev baş nazir təyin edilib. 2009-cu il 18 martda keçirilən referendumda isə eyni şəxsin 2 dəfədən artıq prezident olmağına mani olan qanun aradan qalxıb. Bununla da İlham Əliyev 2008-ci ildən sonra da prezident seçkilərində namizədliyini irəli sürə bilib. Hələlik sonuncu referendum 2016-cı il 26 sentyabrda keçirilib və bunun nəticəsində prezidentin səlahiyyət müddəti 5 ildən 7 ilə qalxıb. Prezidentə parlamenti buraxmaq, növbədən kənar prezident seçkisi təyin etmək səlahiyyəti verilib. Vitse prezident postu yaradılıb, prezident səlahiyyətlərinin icrası hüququ da vitse prezidentə verilib. Hazır ki, vitse prezident, prezident İlham Əliyevin həyat yoldaşı Mehriban Əliyevadır. Milli Strateji Düşüncə Mərkəzinin sədri isə Qəmbərsə hesab edir ki, bu dəyişikliklər ölkə konstitusiyasını mürtəcəyləşdirib. Hər referendumun konkret siyasi məqsədi olubdur və bütövlükdə bu referendumları qiymətləndirsək, məqsəd hakimiyyətin gücləndirilməsi və sülalə hakimiyyətinin maraqlarına uyğun addımlar atmaq olubdur. Və bütövlükdə bu referendumların hər biri konstitusiyanı daha da mürtəcəyləşdiribdir. Daha sadə və daha konseptual yanaşmayla idarə etməni təkmilləşdirmək mümkündür. Və bu da təbii ki, insan haqlarına, demokratiyada müsbət təsirlərini göstərəcək. O dəyişikliklərin əksəriyyəti insan haqlarını məhdudlaşdıran dəyişikliklərdir. Hər 7 ildən bir keçirilmiş referendumla edilən dəyişikliklər ölkə konstitusiyasına zidd olmasa da Azərbaycanın öhdəliyinə götürdüyü bəzi beynəlxalq sənədlərlə üst-üstə düşmür. Azərbaycanın Avropa Şurası qarşısına götürdüyü öhdəliklərdən biri effektiv demokratiya quruculuğuydu və bu konstitusiyaya edilən dəyişikliklər effektiv demokratiya quruculuğuna mane olurdu. Misal üçün, prezidentin səlahiyyət müddətinin götürülməsi, prezidentin Milli Məclis üzərində səlahiyyətlərinin artırılması, Milli Məclisin buraxılması sayəsində səlahiyyətlərinin artırılması və yaxud da prezidentin özünün təyin edəcəyi vitse prezidentlərə kifayət qədər çoxlu səlahiyyətlər verməsi və bununla da yəni prezidentə əvəz edəcək şəxsin seçkili yox, təyinatlı şəxs olması məsələsi bunlar yəni effektiv demokratiya baxımından arzulanan məsələlər deyil. Referendumlar təkcə prezidentin səlahiyyət müddətinin artırılması və ya ona imtiyazların verilməsi ilə nəticələnməyib. Eləcə də siyasi partiyalar onların seçkidə iştirakı və parlamentə seçilə bilməsinə də təsir edib. Proporsional seçki sisteminin ləğv edilməsi ilə ölkədə yeni, majoritar seçki sisteminin tətbiqinə başlanıb. Bəs bu, siyasi partiyalara hansı formada təsir göstərib? 2002-ci ilin referendumu parlament seçkisindən 2 il sonra keçirildi, 2000 parlament seçkisindən. Və 2000-ci ilin parlament seçkisində Müsavat Partiyası qalib gəlmişdi. Və buna görə də Konstitusiyada referendum yoluyla dəyişiklik elədilər, proporsional seçkiləri ləğv elədilər. Çünki proporsional seçkilərdə partiyaların real gücü ortaya çıxırdı və bütün deputatlar majoritar üsulundan seçilməyə başladılar həmin referendumun nəticəsidir. Və bu da Azərbaycanda siyasi partiyaların partiya kimi, partiya təşkilatı kimi seçkilərdə iştirak imkanlarını əlindən aldı və siyasi partiyaların inkişafına mənfi təsir göstərdi. Nəzərə alsaq ki, Azərbaycan yeni yaranmış bir dövlət idi və bu halda siyasi partiyaların inkişafına ciddi ehtiyac var idi. Yəni, Azərbaycanda yəni, proporsional seçki sisteminin ləğv edilməsi 2002-ci ildə siyasi partiyaların hüquqlarına ciddi məhdudiyyət gətirdi. Yəni, 2002 dəyişikliyini bununla görə bilərik. İsaqəmbər hesab edir ki, konstitusiyanı əvvəlki halına qaytarmaqdansa, yenisinin hazırlanıb qəbul olunmağı daha yaxşı olar. Yəni, bu həm də o deməkdir ki, hazırkindən daha yaxşı konstitusiya qəbul etmək şansı hələ də var. Ən yaxşısı yeni konstitusiya qəbul edilməsi olardı və təbii ki, həmin yeni konstitusiyada bu əvvəlki konstitusiyanın zəif cəhətləri və xüsusən də referendumlar nəticəsində mürtəcəyləşmiş müddaları ləğv edilməlidir. Və yeni konstitusiyada da əsas dəyişiklik məncə ona yönəlməlidir ki, prezident hakimiyyətindən parlament hakimiyyətinə keçməlidir. Yəni, Azərbaycan prezident respublikası yox, parlament respublikası olmalıdır. Dünyada ən mütərəqqi xətt budur. Və əslində qalsa, Amerika Birləşmiş Ştatlarından başqa heç bir dövlətdə
prezidentli üsul idarə demokratiyanın təmin edilməsinə yardım etmir, əksinə problemlər yaradır. Və ən yaxşı inkişaf edən ölkələr də bir Amerikanı nəzərə almasaq, parlamentli respublikalardır. O cəhətdən yeni konstitusiyada ən ciddi dəyişiklik prezident respublikası əvəzinə, parlament respublikasına keçid olmalıdır. Və təbii ki, bununla paralel seçki məcəlləsinin təkmilləşdirilməsi üçün zəmin yaradılmalıdır.